ABŞ ve Azerbaycan arasında birgə sülh səylərinin tarixi 10 illiklərə dayanır. 30 il öncə diplomatik əlaqələri qurulan iki ölkə arasında əməkdaşlıq yeni mərhələyə qədəm qoyub. Belə ki, son vaxtlar Washington ve Bakı arasında isinən münasibətlərin fonunda iki ölkə arasında sadəcə siyasi ve təhlükəsizlik sahəsində deyil, enerji sahəsində də əməkdaşlıq yüksələn xətlə inkişaf edir. Müsahibimiz hesab edir ki, hazırda iki ölkə arasında əməkdaşlıq yeni mərhələyə qədəm qoyub. Hazırda Amerika Birleşmiş Ştatları Azərbaycan münasibətlərinin standartlarına uyğun əməkdaşlıq üçün böyük imkanlar mövcuddur. Məncə, əsl dəyişiklik Ukrayna müharibəsi oldu. Ukrayna müharibəsi Amerikalıların baxışını iki istiqamətdə dəyişdi. Birincisi, Türkiyənin Rusiyanın gücünə qarşı tarazlıq kimi qəbul etdiyi dəyərin, eləcə də Mərkəzi Asiyanın Avropanın enerji təhlükəsizliyi üçün əhəmiyyətinin başa düşülməsidir. Mərkəzi Asiya enerji resurslarını Avropaya gətirmək barədə düşünəndə Azərbaycanın əhəmiyyətini başa düşürsən. Ona görə də hesab edirəm ki, Vaşinqtonda belə bir fikir var. Azərbaycan həqiqətən Amerika Birləşmiş Ştatlarının strateji tərəfdaşıdır. Lakin bunun Vaşinqtonda həqiqətən də köklü bir konsepsiyaya çevrilməsi üçün hələ uzun bir yol var. Ekspert deyir ki, 2-ci Qarabağ müharibəsi və Azərbaycanın öz ərazi bütövlüyünü bərpa etməsi ilə regionda yeni geosiyasi reallıq formalaşıb. Yaxın keçmişdə Qarabağa səfər edən siyasi analitik Şuşanın gözəlliyinə və Xudafərin körpüsünün nəzəmətinə valeh olub. Ermənistanın 30 il ərzində Azərbaycan torpaqlarını viran qoyması isə onu təəccübləndirib. Qarabağa səfərimdən iki əsas təəssüratım oldu. Birincisi, ermənilərin orada törətdiyi dağıntı qarşısında sadəcə sarsıldım. Bir Amerikalı kimi bunu demək iki qat təsirə malikdir. Çünki erməni təbliğatının Amerika Birləşmiş Ştatlarında baş verənlərlə bağlı yanlış təəssürat yaratdığını bilirsiniz. Mən çox döyüş bölgəsində olmuşam. Qaynar müharibə zonalarına səfər etmişəm. Ancaq heç vaxt belə bir şey görməmişəm. 30 il işğal altında olan ərazilərdə hər şeyi dağıdılar. Heç nə tikilməyir. İkinci təəssüratım Azərbaycanın bölgəni dirçətməsi üçün gördüyü işlərə dərin rəğbət hissi idi. Ərazilərini geri almaq, millətini öz torpaqlarına geri qaytarmaq. Azərbaycanın yüksələn gücünü hiss etdim. Mənim əsas işim Amerikanın xarici siyasəti haqqında düşünməkdir. Beləliklə, mən qüdrətli Azərbaycanı Amerika Birləşmiş Ştatlarının strategiyasında gördüm. Michael Doran'ın fikrincə, Ermənistana müdaxilə edən kənar qüvvələr regionda dayanıqlı sülhün bərqərar olmasına mane olur. Siyasi analitik deyir ki, Cənubi Qafqazda sülh üçün Ermənistan reallıqla barışmalı və razılaşmalara əsasən üzərinə götürdüyü öhdəliklərə əməl etməlidir. Paşinyan ikinci Qarabağ müharibəsinin sonunda əldə olunan razılaşmaları həyata keçirməlidir. Zəngəzur dəhlizi açılmalı, bölgədə qanunsuz mədən işlərinə, Azərbaycanın sərvətlərinin qeyri-qanuni istismarına son qoyulmalı, insanların ölümünə səbəb olan minaların döşənməsi dayandırılmalı, sərhədlər demarkasiya edilməlidir. Sülh əlbəttə ki, həm Azərbaycana, həm də Ermənistana xeyir gətirəcək. Əminəm ki, Paşinyan bu faktı dərk edir, lakin təəssüf ki, o, ölkəsində öz maraqlarından çox sülhün tanınması ilə bağlı qərarlı hərəkət etmək gücünə malik deyil. Onun ölkəsində sülh istəməyən çoxlu kənar qüvvələr var. Ermənistanın qonşularından olan Rusiya və İranın bölgədə sülh istədiklərinə əmin deyiləm. Yenə də, Ağ Evin və Dövlət Departamentinin regionda sülhün bərqərar olunması ilə maraqlanması yaxşı haldır. Vüsalə Abbasova, Azərbaycan Televiziyasının Amerika Bürosu, Washington, ABŞ.